15 yaşlı Cahan Ağayeva Britaniyanın Azərbaycandakı səfirliyinə bir günlük səfir seçilib. Bu barədə diplomatik nümayəndəlikdən xəbər verilib. Yeni gənc səfirimizi salamlayırıq. Cahan müsabiqədə birinci yeri tutub. O, səfir Fergus Auld'un kölgəsi olacaq və səfirin həyatından bir gün yaşayacaq, deyə qurumun paylaşımında bildirilir. Məlumata görə Cahan Ağayeva digər 3 mükafatçı ilə birlikdə ilk gənc səfir qrupunda olacaq və dəyərlərin təbliğində il boyu səfirliyə dəstək olacaq. Komandaya xoş gəlmisiniz, göyərtiyə xoş gəldiniz, deyə paylaşımda bildirilir.